burun sağlamlıq və estetik görünüşümüzün əsasını təşkil edən vacib duyğu orqanıdır. Burnumuz elə bir strukturdur ki, burnumuzun içərisində yerləşən çox müxtəlif dərəcədə olan anatomik quruluşlar bizim rahat nəfəs almamızı təmin etməklə yanaşı, eyni zamanda xarici mühitdən çəkdiyimiz havanın bədən temperaturuna qədər isinməsini, eyni zamanda onun nəmlənməsini, xarici mühitdən burnumuza daxil olan hava tərkibində olan müxtəlif toz hissəciklərin təmizlənməsini vacib edir. Eyni zamanda bu bir şəxsiyyət kimi görsənməyimiz barəsində, bizim auramız barəsində çox mühüm bir subyektiv fikir yaradır. Yəni, hər birimiz istəyirik ki, burnumuz çox qeyradi bir eybəcərliklərə malik olmasın. Və son zamanlar təbii ki, burun estetik əməliyyatlarına müraciət edənlərin sayı bu səbəbdən çox almışdır. Türkiyədə EQ Universitetində təhsil alan və çalışan, daha sonra Acı Badəm Ataşehir Klinikasında, hal-hazırda isə Milano Hospitalda fəaliyyət göstərən, xarici ölkələrdə təşkil olunan çoxsaylı konqreslərdə iştirak etmiş, təcrübəli burun-boğaz cərrahı İlkin Mikayılzadə saysız-hesabsız uğurlu əməliyyatların müəllifidir. Burun estetik əməliyyatının buruna xarici görünüşünü bərpa etməklə yanaşı, biz burun-boğaz həkimləri olaraq ilk növbədə burun daxilində olan problemləri də aradan qaldırmağa çalışırıq. Bugünkü pasientimiz oğlan pasientdir. Burunda ciddi donqarlığı var idi, ciddi yana doğru deformasiyası var idi. Həm də eyni zamanda burunda yaran estetik qüsur travmadan sonra yaranmışdı. Və təbii ki, nəfəs almasında ciddi problemlər var idi. Mən bir burun-boğaz cərrahı olaraq ilk növbədə burunun xarici görkəmini bərpa etməklə yanaşı, onun nəfəs almasını da aradan qaldırmaq barədə düşünürəm. Bu əməliyyatı biz piezo dediyimiz bir cihaz vasitəsilə icra edirik. Burun estetik əməliyyatının ən ümumdə bir etapı var. Bu, burun sümüklərinin yanından sındırılaraq şəkilləndirilməsi etapıdır. Və biz bu etapda ancaq gördüyünüz bu cihazdan istifadə edirik. Bu cihazın çalışması ancaq səs dalğaları vasitəsilə mümkün olur. Yəni son dərəcə bir incə cihaz olmaqla yanaşı müxtəlif belə gördüyünüz uzluqları var. Hansı ki, burun estetik əməliyyatının müxtəlif etaplarında biz bu uzları dəyişərək onlardan istifadə edirik. Əməliyyatın bəzən axşamı doğru biz xəstəni evə yola sala bilirik. Əməliyyatdan sonra ciddi bir göyərmələr, qansızmalar heç olmur. Çox az dərəcə şişkinləşmələr olur. Və bəzən pasientlər 2-3 gündən sonra öz işlərinə dönə bilirlər. Yəni. Belə bir cihaz zamanı aparılan əməliyyatlarda sümüklərə, küt alətlərin zərbələr vurulmadığına görə ciddi bir ağrılar demək olar ki, olmur. Əməliyyatdan sonra ağrılar olmayacaq dərəcə az olur. Pasientlər heç bir ağrı kəsəndən istifadə etmirlər. Və bunun içində silikon yerləşdirdiyimizə görə əməliyyatdan dərhal sonra, əməliyyatdan oynayan kimi pasientlərimiz artıq burunla rahat nəfəs almağa başlayırlar. Unutmayın ki, gözəllik naminə sağlamlığı qurban vermək yol verilməzdir.